Salam. Son günlər əsas diqqət kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fonduna yönəlib. O quruma ki, yazılı media, qəzetlər bu fondun dəstəyi sayəsində, belə desək, ayaq üstə dura bilirdi. İndi fond bu qəzetlər qarşısında bir sıra ciddi tələblər qoyub. Bu qəzetlər maliyyə çətinlikləri ilə qarşı-qarşıyadır. Niyə? Buna səbəb nə oldu? Studiyamızın qonağı Kivə Dəstək Fondunun icraçı direktoru Vüqar Səfərlidir. Vüqar müəllim, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Vüqar müəllim, elə bu sualdan başlayaq. Hansı zərurətdən belə bir vəziyyət yarandı ki, qəzetlər artıq mediada son bir neçə gündə sosial şəbəkələrdə xüsusilə filan qəzet bağlandı, qəzetlər ciddi bir problemlə üzrədir, söz-söhbətləri dolaşır. Nə baş verir əslində? Bilirsiniz, Ləman xanım, bəlkə biz oradan başlayaq ki, nəyə görə bu fond yaranmışdı? Bəli, 10 il qabaqdan deməli. Bəli, 10 il bundan əvvəl Azərbaycan mətbuatı çox çətin bir durum qarşısındaydı. Ölüm ya qalım. Çünki qəzetlərin artıq satışı, abunəsi aşağı düşmüşdü, tirajları aşağı düşmüşdü və getdikcə bürücdən qəzetlər bağlanırdı. Və bunu redaktorlar bir ayraya gələrək bir müzakirələr apardılar, dövlət başçısına müraciət etdilər, bunun çıxış yollarını axtardılar və bunun üçün 2008-ci ildə kütləvi informasiya vasitələrinin inkişafı üçün dövlət konsepsiyasını müzakirə etdilər və aparata təqdim etdilər. 2008-ci ilin avqust ayında möhtərəm prezidentimiz kütləvi informasiyaların vasitələrinin inkişafına dövlət dəstəyi konsepsiyasını təsdiq etdi. Və bu təsdiqdə bu deməli konsepsiyanın irəli gələn məsələlərin həlli üçün 2009-cu ilin aprel ayında artıq Azərbaycan Respublikası Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstək fondu yaradıldı. Bu fondu yaratmaqda əsas məqsəd Azərbaycanda söz azadlığı, mətbuat azadlığı, fikir pluralizminin inkişaf etdirilməsi, eyni zamanda media işçilərinin sosial mənzil şəraitinin yaxşılaşdırılması və digər məsələlər qoyulmuşdu. Və o dövrdən 2009-cu ildən başlayaraq fond yazılı çap mətbuatın maliyyələşdirməyə başladı. Həmin dövrdə Azərbaycanda buna oxşar elə bir qurum olmamışdı. Və mən onu da qeyd edim ki, MDB məkanında yeganə Azərbaycan dövlətidir ki, belə bir fond yaradıbdır prezident yanında, dövlət tərəfindən media dəstək verir. Vüqar müəllim, üzr istəyirəm, peki elə yaradılmasa yaxşı idi, nə mənada deyirəm? Yəni ki, bu qəzetlər biraz haradasa ələ baxımlığa öyrəşmədilər. Bax, indi belə bir situasiya yarananda qəzetlər deyirlər ki, bizim pulumuz kəsildi, bizim paramız kəsildi. Axı, normal ölkələrdə varmı ümumiyyətlə belə bir ənənə, belə bir təcrübə? Əlbəttə, inkişaf eləmiş dövlətlərdə elə mən ora gələcəkdim. Biz fondu hansı formada idarə edək, onu hansı formada inkişaf elətdirək, bunun bir təcrübə olmalı idi ki, ona biz baxaq, bunu həyata keçirək. Yəni, mən deməkdə məqsədim o idi ki, yəni MDB məkanında, bu yaxın dövlətlərdə belə bir təcrübə yox idi. Və biz Avropaya üst tutduq. O zaman 2009-cu ildə biz Avstriyada olduq, Müşahidə Şurasının üzvləri ilə bir yerdə. Orada da buna oxşar belə bir fond vardı. Həmin fond, yəqin ki, o zaman sizin yadınızdadır, fonda cəmi 1 milyon 300 min manat vəsait ayrılmışdı. Və biz Avstriyada olanda məlum oldu ki, onların fonduna bir ildə 13 milyon euro vəsait ayrılıbdı. Və onların iş prinsipi ilə biz maraqlandıq. Onlar əsasən hansı qəzetlərə yardım göstərirlər. Demək olar ki, onlar orta qəzetlərə, orta səviyyədə çıxan qəzetlərə yardım göstərirdilər. Biz maraqlandıq, bir neçə qəzetdə də olduq. Onların ən öndə gedən qəzeti Kuryer qəzeti idi. Kuryer adında bir qəzet buraxırdılar. O qəzet gün ərzində 3 dəfə çap olunurdu. Səhər-səhər, gün orta, bir də axşam. Və onun tirajı 200 min idi. Biz maraqlandıq ki, bəs buna dedilər ki, bax, bu formada biz onların ofisində də olduq, iş yerlərindən tanış olduq. Belə qəzetlərə
dövlət yardım ayırmır. Ancaq o qəzetlərə ayırır ki, onların yardıma ehtiyacı var, onlar dayanma təhlükəsindədir. Və ondan sonra biz İsveçdə olduq, eynən orada da həmin hadisələrin təkrarını gördük ki, ancaq orta səviyyədə çıxan qəzetlərə yardım göstərilirdi və biz də yəni o təcrübəni gətirdik. Bəli, o təcrübədən sonra biz də burada öz qaydalarımızı müəyyən etdik və biz orada o qaydaları nəyə ona oxşar? Onlar hansı ki, bizdə o tirajlı qəzetlər yox idi. 200 tiraj nüsxəsi olan qəzet yox idi. Və biz sadəcə qaydalarımızda qoyduq ki, təsisçisi dövlət orqanları olan qəzetlər bu fonddan maliyyələşə bilməz. Ancaq deməli, müstəqil qəzetlər maliyyələşməlidir. Və biz öz qaydalarımızı müəyyənləşdirdik. Müşahidə Şurasında müzakirə oldu. Qaydalar müəyyəndi, təsdiqləndi. Və neçə qəzet? İlk olaraq onda qəzetlərin sayı az idi. Haradasa bir 15-ə yaxın qəzet maliyyələşirdi. Yəni bu fondun yarandığı birinci ildə? Yarandığı, bəli, yarandığı ilk illər. İlk qaydalarımız bizim necə oldu? İlk qaydalarda, yəni indi hansı ki bu mübahisə yaradan mən ona gəlmək istəyirəm. Orada tiraj qoyulmuşdu, qəzetlərin tirajı olmalıdır 1000 nüsxə, satışı olmalıdır, yayım və abunədən və satışdan gələn yayım hissəsi olmalıdır 500 nüsxə. Biz bu qaydalarla başladıq və elə həminki əvvəldə həminki şərtlərdir ki, ən azı həftədə bir dəfə çap olunmalıdır, 3 il, ən azı 3 il onun deməli, dövriyyəsi olmalıdır. Bu, deməli, münvalla biz işimizi başladıq. Ondan sonra fondun yavaş-yavaş maliyyə deməli, ayrılışı da büdcədən artmağa başladı və qəzetlərin sayı da artdı. Və ondan sonra biz o qanun, deməli, qanunlarda dəyişdir, şərtlər dəyişdirildi. 2011-ci ildə, 2011-ci ildə artıq biz hesab elədik ki, 2 ildir artıq bu qəzetlər fəaliyyət göstərir, dövlət tərəfindən maliyyə alır. Bunlar bir inkişaf etməlidir. Və həmin dövrdə biz deməli, qəzetlərin tirajın, deməli, tiraj 2000 nüsxə, satışın isə 750-yə qaldırdıq. Və bu minvalla, deməli, yenə də qəzetlərin o sayı artmağa başladı, azalmaq əvəzində yox, artmağa başladı və biz belə hesab etdik ki, qəzetlər getdikcə inkişaf edir. 2014-cü ildə isə qəzetlərin tirajın 2500-ə və yayımı 1000-ə qaldırdıq. Artıq bugünkü günə qədər həmin qaydalarla biz işləmişik və biz belə hesab etdik ki, artıq bilirsiniz, SAP mediası bütün dünyada olduğu kimin artıq geriləməkdədir. Yəni, onlar öz yerində sayır. Bir inkişaf yoxdur. Hələ 2018-ci ilin ikinci yarım illiyində maliyyələşmə zamanı biz o qəzetlərin maliyyə yardımı qərarın verəndən sonra qəzet redaktorların yığıb onlarla müqavilələr bağlayırıq. Yəni, onlarla öz tövsiyələrimizi veririk. Və hələ o zaman mən onlara bildirmişdim ki, 2019-cu ildən bu qaydalar dəyişiləcək. Hətta onlara tirajı da, yayımı da mən demişdim ki, təqribən bu rəqəmlər gözlənilir, yəni siz buna hazır olmalısınız. Əgər kimsə bugün bu şərtlərə cavab verməyəcəksə, o qəzetlər əlbəttə kənarda qalacaq. İndi Vüqar müəllim, dəyişən şərtlər nədən ibarətdir və onlar hansı standartlara cavab vermirlər? Deməli, dəyişən şərtlər, mən sizə dedim və eyni zamanda biz 2019-cu ilin, biz 6 aylıq bu maliyyələri ayırırdıq. 2019-cu il 1 rüblük bu deməli, maliyyə elan etdi köhnə qaydalarla və mən yenə də onlara xəbərdarlıq etdim ki, növbəti, deməli, maliyyə yardımları üçün elan olunacaq müsabiqənin şərtləri dəyişdiriləcək. Deməli, 31 yanvar tarixində fondun müşahidə şurasının iclası oldu. Deməli, bu şərtlər qoyuldu. Həmin əvvəlki şərtlərdən fərqli tiraj və onların yayım deməli, rəqəmləridir.
2019-cu ilin ikinci rübündə fondun çiftlərə maliyyə yardımı müsabiqəsi yalnız son 3 ildə müntəzəm gündəliş nəşr olunan, müsabiqə elan edilə günədək səhifələrin sayı 16-dan az olmayan, tirajı 5000 nüsxədən, hər buraxılışından ən azı 2000 nüsxəsi satılan və ya abunə yolu ilə yayılan ictimai siyasi qəzetlər bu müsabiqədə iştirak edə bilərlər. Yəni bu gözlənilən bir qərarıdır. Biz mən dedim zaman-zaman bizim bu müsabiqə şərtləri dəyişdirilibdir. Və biz hesab edirik ki, bu gün artıq qəzet erası öz yerin onlayn mediaya verməlidir. Bu gün onlar daha çox xeyir verərlər, nəinki qəzetlərdə. Yəni o dövrdə də biz o verilən hesabatlara da baxanda baxdıq ki, heç bir irəliləyiş yoxdur. Ancaq bir təhər o tirajları, yayımları düzəldirdilər ki, deməli o qəzetləri çıxarsınlar. Bunların fonddan aldığı maliyyə demək olar ki, 80%, bəlkə də 90% çap xərclərinə gedir. Nə qədər ümumiyyətlə bir qəzetə maliyyə ayrılırdı? Bilirsiniz, qəzetin maliyyəsi maksimum 10.000 bir ayda 10.000 manat ayrılırdı. Yəni qəzetdən asılı. Qəzetin tirajından, yayımından asılı olaraq orada, məsələn, birinci şkala deyək ki, bizdə 10.000 manat alırdı ayda, o birlər hardasa 6.500 manat alırdı. Bu tirajından, yayımından və dövriyəsindən asılı olaraq, çünki bizdə həftəlik qəzetlər də vardı və ona asılı olaraq o vəsait, deməli, o yardımlar edilir. Ümumiyyətlə, bax, bu 10 ilini tamam oldu kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun. Bu 10 il ərzində mətbuata edilən yardımın bir ümumi rəqəmi varmı? Nə qədər pul verir? Əlbəttə, bu 10 il ərzində fonda dövlət büdcəsindən 41 milyona yaxın vəsait ödənilibdir. Və o da qəzetlərə əlbəttə yardım formasında fondun deməli, saxlanılması üçün, ondan başqa siz bilirsiniz, biz müsabiqələr keçiririk jurnalistlər arasında, tədbirlər keçiririk, jurnalistlərin xaricə səfərlərini təşkil edirik. İmumilikdə 41 milyona yaxın vəsait ayrıldı. Siz bayaq dediniz, dünyada belə deyək də, çap media artıq öz işini bitmiş hesab eləyir və indi hamı onlayn media ilə maraqlanır. Onlayn media, çap medianı üstələyib. Mən bayaq diqqətimi maraqlı bir informasiya çəkdi. Təxminən baxırdım, görüm Avropada, inkişaf eləmiş ölkələrdə vəziyyət necədir. Məsəl üçün, İsveçrədə maraqlı bir rəqəm çıxdı qarşıma. İsveçrədə əhalinin sayı, belə deyək, bizdən də hətta biraz aşağıdır. Bilirsiniz, 8-9 milyon arasındadır. Biz 10 milyona yaxınlaşırıq. Amma buna rəğmən orada gündəlik 104 adda qəzet çıxır. Və bunların, mən bayaq o qeyd eləmişdim burada, indi o səhv eləmirəm zənnimcə, 2.666.000 dövriyyəsi var bu qəzetlərin. Deməli ki, onlayn media hər halda Avropada bizdən də daha yaxşıdır da inkişaf eləyib. Buna rəğmən, yəni çap media yaşayır, mövcuddur və həqiqətən də adam bəzən gəlib biz kitabxanada baxırıq. Yəni, bu onlayn mediada biz əldə eləmədiklərimizi o çap versiyada tapırıq. Yəni, qəzet istənilən halda zəruridir, vacibdir, lazımdır. Sadəcə, Azərbaycan reallığında qəzetlər biraz ələbaxımdır. Bax, indi maliyyəni kəsəndə qəzetlər başlayırlar, hamısı pislə çıxmasın, vay şübən eləməyə ki, bizim çörəyimizi kəsdilər. Bu medianın ayaq üstə durması üçün, özlərinin müstəqil şəkildə ayağa durması üçün hansı addımlar atılmalıdır? Yəni, bizim əslində gözləntimiz mediadan olmalıdır, hansısa bir kütləvi informasiya vasitəsinə dövlət dəstəyi fondundan yox. Siz necə düşünürsünüz bunu? Bilirsiniz, necədir? Bax, çox gözəl dediniz ki, İsveçrədə 100 neçə qəzet çıxır. Və bugün digər dövlətlərdə də çıxır, Rusiyada çıxır, başqa dövlətlərdə də çıxır. Bəli, qonşu Türkiyədə çoxlu sayda. Ancaq gəlin, baxaq görək, onların o qəzetlərin tirajları ilə bizim qəzetlərin tirajı üst-üstə düşürmü? Mən onun üçün deyirəm ki, bu qəzetlər oxumaqlı olmalıdır, özləri qazanmalıdır oxucunu. Bəli, bugün biz qəzetlərin, Azərbaycanda çıxan qəzetlərin hamısını toplasaq, Türkiyənin bir orta qəzeti qədər tirajı yoxdur. İndi günah kimdədir? Günah deyirsiniz qəzetdədir? Bilirsiniz, günah qəzetdə deyəndə ki, bu artıq neçə illərdir ki, bu tirajlar 10 mini keçməyibdir. Hətta buna dövlət də dəstək verdi ki, bunlar bəlkə inkişaf eləyələr. Ancaq dövlət qəzetin bütün xərclərinin üzərinə götürə bilməz. Əlbəttə. Bayaq mən qeyd elədiyim kimi, qəzetlər
bugün aldığı pulların əksəriyyətin çap xərcinə verirlər. Siz bilirsiniz ki, çap xərcləri qalxıbdır, qəzet kağızının qiyməti qalxıbdır və ona görə də bunlar, bəzi qəzetlər artıq biz maliyyəni dayandırmamış olar çapların diyandırıblar. Məsələn, biz keçən il 33 qəzetə maliyyə yardımı ayırırdıq. Onlardan biri də təhsil problemləri qəzeti idi. Təhsil problemləri qəzeti noyabr ayından çapını dayandırıbdır. Yəni, biz vəsait ayırmışıq ona. Ancaq o vəsait artıq, onlar da görür ki, o ona yetərli deyil. Bu ilin əvvəlində 32 qəzetə biz yardım ayırmışıq. Təhsil problemləri artıq qıraqda. Eyni həmin qəzetlərdir. Başqa qəzetlər ora bizə sənəd təqdim etməyibdir. Və Ekspres qəzeti gündəlik qəzetidir. Ekspres qəzetə ən yüksək məbləğ, yəni hər aya 10 min, 30 min birinci rübü üçün biz vəsait ayırmışdıq. Ancaq onlar çapını dayandırdılar. Yəni rüb-rüb ayrılır, elə mi? Biz 6 aylıq eləyirdik. Bu hansı ki, bu dəyişiklər ki, elədik. Biz onu elədik ki, ona onlar bir uyğunlaşsınlar. Çünki bu biz 6 aylıq eləsəydik, o şərtləri qoysaydıq, artıq bir çox qəzet qıraqda qalacaqdı. Çünki bu şərtləri biz qoyanda artıq onların, biz çünki onların arxada qalmış aylarının hesabatlarını götürür ki, o qəzet necə yayılıbdır, tirajı nə qədər olub. Məsələn, bu dəfə biz onu elan eləyəndə orada biz şərti belə qoymuşuq ki, bu müsabiqə elan olunan gündən, yəni biz fevralın birindən sayılır da, həmin gündən o şərt qüvvədədir ki, onun 2000 yayımı olmalıdır, 5000 deməli, tirajı olmalıdır ki, artıq aprel ayında artıq biz 6 aylıq yox, 2 aylıq onların hesabatlarını götürəcəyik. Kim buna uyğunlaşacaq o tirajların, yayımların əgər eləyə biləcəklərsə, onlar artıq deməli, ikinci rübbən maliyyə yardımına düşəcəklər. Vüqar məhəm, Ekspres qəzəti konkret bağlandı, eləmək? Ekspres qəzəti özləri çaplarını dayandırdılar yanvarın bindən, hansı ki biz onlara birinci rübbə üçün maliyyə ayırmışdır. Bəs mən indi o sualı vermək istəyirdim ki, bax, bu maliyyə ayırdığınız qəzətlərə bir nəzarət mexanizmi varmı ki? Əlbəttə. Pul doğrudan da bu qəzətin inkişafına hesablanıbmı, yoxsa başa... Bilirsiniz necədir? Biz onlara elə ciddi şərtlər qoymamışıq ki, o qəzətlər... Yəni, onlar onu kağıza da xərcləyə bilər, mətbəx xərcinə də xərcləyə bilər, əmək haqqı da verə bilər, qanarar da verə bilər, mükafat da verə bilər. Bu, onun sərbəst o vəsaiti biz onlara veririk. Bizim onlarla müqavilələrimiz var və konsepsiyada nəzərdə tutulmuş istiqamətlər var. O istiqamətləri müəyyənləşdiririk. Həmin istiqamətlər üzrə onlar gündəlik yazı yazırlar. Gündəlik qəzetlər ay ərzində 20-22 səhifə deməli, yazı təqdim edirlər. Biz sadəcə onların hesabatların hər ay qəbul edirik, onların tirajına nəzarət edirik, onların yayımına nəzarət edirik ki, o şərtlər daxilində onlar çıxsınlar. Aydındır. İndi ölkədə həm də dövlət başçısının bir struktur islahatları həyata keçirilir bəzi qurumlarla bağlı. Bax, bu həmin o islahatların tərkib hissəsi sayıla bilərmi? Bax ki, və... Bilirsiniz, əlbəttə, Çivdə də islahatlar getməlidir. Bizim burada əsas məqsədimiz qəzetləri dayandırmaq, onların maliyyə vəsaitini kəsmək deyil. Burada əsas məqsəd qəzetləri müasir dövrə uyğun onların inkişafına yardım göstərməkdir. Biz mən bu günlərdə açıqlama vermişdim. Əlbəttə, bir ajataj yarandı ki, qəzetlərin maliyyəsi kəsilibdir, qəzetlər dayandırılıbdır. Hətta biz mənə suallar yönəlmiş, siz qəzetləri dayandırmışsınız. Və mən bildirdim ki, biz qəzet dayandırmırıq və qəzet nəşr elətdirmirik. Biz sadəcə onlara maliyyə yardımı edirik və o maliyyə yardımları da kəsilməyibdir. Biz müsabiqələrimiz eləmişik. Görünür şərtlər qəzet redaktorlarını qorxudubdur. Yəni, şərtlər onlar artıq onlar seçim etməyə başlayıblar. Hətta bu günlərdə də bir-iki qəzet öz o maliyyə ayırdığımız qəzetlər yəni, onlar dayandırıblar çapların. Bu nədən irəli gəlir? Onlar baxırlar ki, artıq 2 aydan sonra bunlar o şərtləri yerinə yetirə bilməyəcəklər. Və bugün 5000 tiraj onlar yığa bilmirlər. İndi ölkədə hal-hazırda 5000 tirajdan çıxan qəzet var mı? Əlbəttə var. Hansı qəzetlər? Əlbəttə, bax, mən deyim sizə, 5000 tirajından Səs qəzeti çıxır, Yeni Azərbaycan qəzeti çıxır,
Kaspi qəzeti çıxır, Yeni Müsavat çıxır, deməli, Ədalət qəzeti çıxır. Yəni, bu formada var qəzetlər. Yəni, mən ona, o rəqəmlərə baxmamışam, ancaq onların tirajlarının... Bayaq siz dediniz ki, məsəl, Avropadakı o təcrübənizə əsaslanaraq dediniz ki, yaxşı çıxan qəzetlər, yəni onlara heç dövlət hansısa bir formada maliyyə ayırmır. Məntiqlə, onda əgər 5000 tirajla çıxırsa, oxunursa, dövlət onda, ona niyə ayırırsınız onda maliyyə ayırmır? Bilirsiniz, 5000 tiraj bugün elə bir böyük gəlir gətirmir, özü bilir. Orada biz dediyimiz o xaricdə çıxan qəzetlərin 200 min tirajı var. Ondan əlavə, o qəzetlərin çoxlu reklamları var. Qəzet bütün dünyada əsasən mətbu orqanları reklam hesabına yaşayır. Ancaq Azərbaycanda son illər reklam demək olar ki, çox aşağı səviyyədədir, yox səviyyəsindədir. Ona görə bizdə də əvvəl vardır, reklamlar vardır. Vüqar müəllim, mən elə sonuncu sualım vaxtımız çox azdır, 2 dəqiqəmiz var. Amma mən elə sonuncu sualımı vermək istəyirdim ki, bax, bəlkə kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu ilə əvvəlindən işini bu şəkildə qursaydı ki, qəzetlərə daha çox reklam cəlb eləsin. Yəni, bir var pulla vermək, bunlar yenə bayaq dediyim kimi ələ baxımlığa öyrənməyəydilər. Reklam cəlb eləyərdi, özlərini saxlayanlar və boşa düşəydilər ki, bunu qalmaq... Məmək xanım, mən onu deyim ki, sizə, indi ola bilsin ki, kimsə deyir ki, bu 10 ildə fond ilə bu qəzetlərə ələ baxımlıq öyrədibdir, heç bir iş görməyib. Biz bu işə başlayanda qəzetlərdə bir hərc-mərclik vardı. Qəzet işçilərinin demək olar ki, 90%-in qəzetlərindən müqavilələri, əmək müqavilələri yoxudur. Qəzetlərdə mühasibatlıq yoxudur, mühasibat uçotu yoxudur. Biz ilk başlayanda mühasibatlıqdan başladıq. Çünki onlar hesabat verirdilər, onlar sosial müdafiəyə köçürdükləri pulların hesabatını verməlilər. Əvvəl birinci, bəli, biz onlara treninglər keçirdik, o mühasibatların, mühasibat uçotun qurmağı öyrətdik. Ondan başqa qəzetlərin 90%-nin bəlkə də çox onların web səhifələri yoxudur, internet səhifələri yoxudur və o fondun maliyyə dəstəyi hesabına onlar onu yaratdılar. Qəzetlərin, redaksiyaların çoxunda texniki avadanlıq yoxudur. Bu müddətdə onlar hamısı müasir texniki avadanlıqlarla təchiz olunublar. Və biz hesab edirik ki, bugünkü günə qədər bu formalaşmış qəzetlər baxmayaraq bu şərtləri əgər yerinə yetirə bilməyəcəklərsə, onlar layihədən kənarda qalacaqlarsa, onlar yenə də kənarda qalmayacaq və onlar onların rejimində onlara yenə də dəstək göstəriləcək. İnşallah. Vüqar müəllim, çox sağ olun, təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. Sağ olun.